الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. السلام عليكم ورحمة الله. İlk önce Allah Subhanahu ve Teala hamd ve sana olsun ki bizi bu mübarek bayrama çatmaya müvaffak edip Allah Teala'dan isteyelim ki her bir kesin keseceği kurbanları kabul etsin. Lakin az kardeşler, bir mühim meseleni hatırlatmak istiyorum. Hansı ki bu meselede birçok Müslümanlar hata edirler ve farkına varmırlar. Bu da keseceğimiz kurbanın bir ibadet olduğunu bilmemiz ve bu ibadetin savabını azaldan şeylerden uzak olmağımızın lazım olması meselesidir. Yani her bir ibadeti korumak lazım olduğu kimi, bu da əzəmətli ibadətlərdəndir və İslam dininin, Allahın dini ayinlərindəndir və bu ibadətin də savabının azalmasından Allaha sığınmaq lazımdır və bunun üçün səbəblərdən tutmaq lazımdır. Təəssüf ki, bəzi müsəlmanlar bunun fərqinə varmadan kəsəcəyi qurbanın qiyməti və ya kəsdikdən sonra ətin azlığından şikayət edirlər və bunu insanlar içərisində tez-tez xatırlayır və narahatçılığını bildirirlər. Bu da böyük xətadır, qardaşlar. Çünki insan bilməlidir ki, bu bir ibadətdir. Əzəmətli ibadətlərdən biridir. Yəni, insan ibadətləri, hər bir ibadəti çalışmalıdır, könül xoşluğu ilə yəni yerinə yetirsin. Həmçinin qurban kəsmək İslam dinində buyurulmuş Allahın dini ayinlərindəndir. Yəni, bu ayinlərə təzim etmək və onları uca tutmaq insanın təqvasından irəli gəlir. Necə ki, Allah-u Teala Həcc surəsi 32-ci ayədə buyurur ki, وَمَنْ يُعَظِّمْ شَعَائِرَ اللّٰهِ فَإِنَّهَا مِنْ تَقْوَ الْقُلُوبِ Kim, yəni hər kim Allahın ayinlərinə hörmət etsə, bilsin ki, bu qəlblərin təqvasındandır. Buna görə əziz qardaşlar, yəni bu kimi məsələlərdə ehtiyatlı olaq ki, bu da bizim ibadətlərimizin savabını azaltmasın. Yəni, bu məsələnin özündə təqvalı olmaq lazımdır. Çünki Allah-u Teala bu ibadətlə bizim təqvamızı imtihan edir. Və bu qurbanlara Allahın ehtiyacı yoxdur. Heç bir ibadətə, yəni bizim ibadətlərimizin heç birinə Allah-u Teala'nın ehtiyacı yoxdur. Əksinə, yəni bizim özümüzün bu ibadətlərə ehtiyacımız var ki, Allah Teala bu ibadətlər səbəbi ilə bizə rəhm etsin, bizi bağışlasın və bizi cəhənnəmdən xilas olan qullarından eləsin. Buna görə Allah Teala qurban haqqında nazil olan ayədə buyurur ki, Həcc surəsi 37-ci ayədə buyurur ki, "Lən yənəlallaha luhumuha və lə dimauha, vəlakin yənəluhu təqva minkum." Onların nə əti, nə də qanı Allaha çatmaz. Ona yalnız sizin təqvanız çatar. Buna görə bu məsələlərdə yəni, diqqətli olmaq lazımdır. Bütün ibadət məsələlərində ibadət etdikdən sonra və yaxud da ibadətdən əvvəl ibadəti batil eləyən və yaxud da ibadətin əcrini, savabını azaltmağa səbəb olan şeylərdən uzaq olmaq lazımdır. Və Allah-u Teala gözəldir, pakdır və pak olanları qəbul edir. Necə ki, Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, اِنَّ اللّٰهَ طَيِّبٌ لَا يَقْبَلُ اِلَّا طَيِّبَ Allah pakdır və yalnız pak olanları qəbul edir. Buna görə Allah-u Teala bizim əcrimizi artırması üçün, ucaltması üçün bu kimi şeylərə diqqət etdirməyimiz lazımdır. Və ola bilər, heyvanı əvvəlcədən alırsan və sonra görürsən ki, aldığın qiymətdə artıq əti məsələn, 1 manat, 2 manat artığı sən, yəni çox baha qiymətdə sənə gəlib çatıb və yaxud da ki, 7 nəfər müştərək olub bir heyvanın üzərində əvvəlcədən qiymət qoyulur, heyvan alınır və sonradan heyvan kəsiləndən sonra ət bölünür, görürsən ki, verdiyin pulla, yəni verdiyin qiymət ətin qiymətindən daha çox olur. Yəni, bu şeylər baş verə bilər və insan könül xoşluğu ilə bu şeyləri qəbul etməlidir və bilməlidir ki, bu ibadətdir. Adi bir yemək üçün kəsilən bir yəni, ət deyil. Yəni, bu yəni, ibadətdir. İbadət tərəfini fikirləşmək lazımdır, düşünmək lazımdır ki, hətta ibadətin əcri, savabı azalmasın.
Bu şeylər ola bilər. Artıq belə bir şey baş verirsə, gördün ki, artıq qurbanı kəsdikdən sonra və buna görə, yəni narahatçılığa və danışmağa, narazılıqlar bildirməyə ehtiyac yoxdur. Və bilmək lazımdır ki, Allah-u Teala bizlərdən təqvanı ancaq qəbul edir. Bizlərdən yalnız gözəl olanı qəbul edir. Ona görə sələflərin hallarına baxsaq, yəni görərsiniz ki, yəni onlar ən gözəl şəkildə əməl edənlər idi, lakin yenə də əməllərinin qəbul olmamasından və yaxud da əcirlərinin az olmasından qorxurdular. Buna görə, yəni, amma bizlər isə, təəssüflər olsun ki, əməllərimizdə zəifik və üstəlik yenə də bu əməllərin savabını azaldan məsələlərə diqqət yetirmirik. Ona görə, yəni, bu məsələlərə diqqət yetirmək lazımdır. Allah Teala Müminin surəsi 60-cı ayədə buyurur ki: "Vallazina yu'tuna ma ataw wa qulubuhum wajlatun annahum ila rabbihim raji'un." Bəlkə o kəslər ki, Allahın onlara verdiklərindən onlar da verərlər və onların qəlbləri qorxu içərisində olar və onlar Rəblərinə qayıdacaqlar. Bu məsələ haqqında, bu ayə haqqında Ayşə rəziyallahu anha Peyğəmbər sallallahu alayhi ve sellemdən soruşur ki, onlar o kəslərdir ki, içki içərlər, oğurluq edərlər və buna görə qorxarlar və Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, "Lə yəbnətə siddiq, xeyr deyir ey siddiqin qızı, və ləkinnəhum ullərin yəsumun və yusallun və yətəsaddaqun və hum yəqafuna əllə yuqbələ minhum." Dedi ki, lakin onlar kəslərdir ki, namaz qılarlar, oruç tutarlar, sədəqə verərlər və qorxarlar ki, Allah-u Teala onlardan qəbul eləməz. Onlar ən kamil şəkildə ibadət edənlər idi, əməl edənlər idi, lakin yenə də Allah-u Teala'nın onlardan qəbul etməsindən qorxurdular. Ona görə Həsən Əl-Basri rəhməllah dedi ki, Əl-mü'min yəcmə'u beynəl əməli vəl-xəvf. Mü'min insan əməllə qorxunu cəm edir. Yəni, gözəl şəkildə əməl edər və qorxar, yenə də qorxar ki, Allah Teala birdən onun təqsirinə görə, onun əməlini yaxşı olmaz birdən, Allah Teala qəbul etməz, bundan qorxar. Amma deyir ki, vəl-fəcir yəcmə'u beynəl isəəti vəl-əməl. Və deyir, fəcir insan isə deyir ki, pislik edər, əməl etməz və bu ilə bərabər deyir ki, Allaha ümid eləyər, Allahdan cənnət gözləyər və Allah Teala'nın bağışlamasını gözləyir. Şək yoxdur ki, insan Allah haqqında gözəl zəndə olmalıdır, gözəl ümid etməlidir, yaxşı şeylər ümid etməlidir, lakin bu gözəl əməllə bərabər olmalıdır. İnsan gözəl əməl etmir, əməllərini zayi edirsə və bu ilə bərabər rəhmət istəyirsə, bu bir-birinə zidd olan bir şeydir və insan çalışmalıdır ki, gözəl şəkildə əməl etsin, ahirəti üçün çalışsın və bu ilə bərabər əməli batil eləyən və əcrini, savabını azaldan şeylərdən uzaq olsun. Allah Tələ bir daha bizim ibadətlərimizi qəbul eləsin və bizi ibadətlərimizin əcrlərini qat-qat versin. Allah Tələ heç kimin əcrini etdiyi əməlin savabını zayi etmir. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi.